Türkiyənin TRT xəbər saytı Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar xüsusi video material hazırlayıb. Xəbərdə Xocalı soyqırımı zamanı baş verən hadisələrin uşaqların gözü ilə cəmiyyətə təqdim edilməsi məqsədi ilə Azərbaycanda həyata keçirilən Sevincin hekayəsi adlı sosial media layihəsindən bəhs edilir. Hekayədə soyqırımın zamanı qətllə yetirilən az yaşlı Sevincin obrazını canlandıran Nəzakət Heydərova və layihənin rejisoru Vüsal Əhmədzadə TRT xəbərə bununla bağlı müsahibə verdilər bildirilib ki, layihə 30 il əvvəl ermənlər tərəfindən xalqımıza qarşı törədilən soyqırımı aktının dünyaya tanındılması məqsədi ilə başlanılıb. Layihədə o dövrdə Xocalı əhalisinin yaşadığı çətinliklər günbə-gün gün öz əksini tapır. Xəbərdə 26 fevral 1992-ci ildə baş verən Xocalı soyqırımının insanlığın gördüyü ən böyük qətliamlardan biri olduğu vurğulanır. Fevralın 2-də başladılan sosial media layihəsi fevralın 26-sınadək davam edəcək. Bu soyqırımın yaşandığı